Allah mənfur düşmənimiz ermənilərə lənət eləsin. Ordumuza qüvvət versin ki, körpə uşaqlarımızın, hamilə qadınlarımızın qanı yerdə qalmasın. Son dəqiqə, Ermənistan xüsusi təyinatlıların Zəngilan rayonu ərazisində diversiya cəhdinin qarşısı alınıb. Publikas xəbər verir ki, Azərbaycan ordusu çoxlu sayda bütün qrupu gəbərdərək cəhənnəmə yollayıb. Allah nəhlət eləsin. 2020-ci il oktyabrın 28-də saat 13 radələrində düşmənin silahlı birləşmələri tərəfindən Bərdə şəhərinin din sakinlərinin sıx hərəkətdə olduğu və ticarət obyektlərinin yerləşdiyi əraziyə beynəlxalq hüquqla qadağan olunmuş kaset bombalarından istifadə edilməklə zərbələrin endirilməsi nəticəsində 21 nəfər şəhid olub, 70-ə yaxın şəxs isə yaralanıb. Şəhərdə yerləşən mülki infrastruktur, obyektlərin və nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəyib. Publikaza Baş Prokurorluqdan verilən məlumata görə, təcavüzkar erməni silahlı qüvvələri tərəfindən 2020-ci il oktyabrın 27-sində saat 16 radələrində Bərdə rayonunun Qara Yusifli kəndinin ağır artilleriyadan atəşə tutulması nəticəsində xəsarət almış daha bir din sakin, müalicə olunduğu xəstəxanada aldığı xəsarətlər səbəbindən vəfat edib. Bununla da 2020-ci il oktyabrın 27-sində Ermənistan silahlı qüvvələri tərəfindən törədilmiş cinayətlər nəticəsində həlak olanların sayı 5-ə çatıb. Azərbaycan atəşkəsdən qorxmamalıdır. Çünki Azərbaycan tərəfi getdikcə düşmənin bütün zəif cəhətlərini sezməkdədir. Atəşkəsin yenidən pozulması üçün dünya liderləri ilə danışıqlar aparmağa yaxud BMT-nin məlum 4 qətnaməsini beynəlxalq qurumların ərazi bütövlüyümüz barədəki sənədlərə istinad etdirib hüquqi əsaslandırma ilə danışmağa ehtiyac yoxdur. Bunun üçün Ermənistanın baş naziri Nikol Paşinyan kifayətdir. Təsəvvür edin ki, Azərbaycan Prezidenti İlham Əliyevin qısa müddət ərzində Paşinyanın zəif damarını tutub. Birinci atəşkəs zamanı İlham Əliyev Paşinyanı daban yalayan adlandırdı. 2 saat keçmədi, Ermənistan atəşkəsi pozdu. Üçüncü atəşkəs oktyabrın 25-inə təyin edildi. Saat 08:02-də Ermənistan tərəfi atəşkəsi pozdu. Amma mahiyyət baxımından buna böyük pozuntu adı vermək olmazdı. Prezident İlham Əliyev xalqa müraciəti zamanı onu sərxoş, təlxək adlandırmasından sonra Ermənistan tərəfi atəşkəsi bütün cəbhə üzərə pozdu. Hadisələrə və zamana diqqətlə fikir versəz, bu detalı tuta bilərsiniz. Ən son, dünən axşam Putinlə danışdıq. Son hadisələri ətraflı müzakirə etdik. Dedim ki, Qafqazdakı bu işə son verək. İstəyirsənsə, bu işi birlikdə həll edə bilərik. Siz Paşinyanla bunu müzakirə edin, mən də İlham qardaşımla. Amma bir şeyə qərar vermək lazımdır. Bu işi həll edəcəyik, yoxsa etməyəcəyik. Biz səmimiyik. Mən sizin də səmimi olmağınıza inanıram. Ancaq qırmızı xəttimizi də dedim. Bu qırmızı xətt keçilərsə, üzrünü saysınlar. Atamızın oğlu da olsa, gözümüz görməz. Publikas xəbər verir ki, bu fikirləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. Bizə deyirlər ki, Suriyadan Azərbaycana silahlılar göndərirsiniz. Mən də Putinə söylədim ki, hazırda kəşfiyyat vasitəsilə təsdiq etdiyimiz 2000 civarında PKK və YPG-li Ermənistandan aldıqları $600 maaşla orada savaşırlar. Mənə deyir ki, onlardan xəbərim yoxdur. Elə mən də sizə xəbər edirəm. Bu barədə dedim. Təbii ki, hörmətli Putinin PKK-ya üz verəcəyini düşünmürəm. Ancaq Paşinyana bunu deməlidir. Əks təqdirdə lazım olanı edərik. Dövlət başçısı qeyd edib. Erdoğan deyib, Azərbaycanlı qardaşlarım hazırda itirdikləri torpaqların ciddi qismini geri alıblar. İnşallah ən qısa zamanda itirdikləri torpaqların tamamını geri alacaqlar və Azərbaycan türkləri yenidən torpaqlarına qayıdacaqlar. İnanıram ki, zəfər Azərbaycanlı qardaşlarımındır. Rəbb yar və yardımcıları olsun. Buradakı mübarizədə hər an yanlarında olduq, yanlarında olmağa davam edəcəyik. Döyüş meydanında uduzan Ermənistan öz faşist simasını göstərməyə davam edir. Həm sədr ölkələrin təşəbbüsü ilə əldə olunan hər atəşkəs sonrası Azərbaycanın din şəhərlərinə raketlərlə hədəf alan Ermənistanın məqsədi həm üçüncü ölkələri münaqişəyə cəlb etmək, həm də Azərbaycan əhalisi arasında qorxu, təşviş yaratmaqdır.
Yeni Sabah az haber verir ki, bunu Rusiyanın Siyasi Tədqiqatlar İnstitutunun direktoru, politolog Sergey Markov deyib. Onun sözlərinə görə ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin simasında beynəlxalq ictimaiyyət Ermənistan rəhbərliyindən Azərbaycanın dinc şəhərlərinin atəşə tutulmasını dərhal dayandırmağı tələb etməlidir. Sergey Markov Ermənistanın hər atəşkəs sonrası Azərbaycanın dinc şəhərlərini hədəfə almaqla bir sıra siyasi məqsədlər gütdüyünü bildirib. Azərbaycanda bugün koronavirus infeksiyasına 988 yeni yoluxma faktı qeydə alınıb. 340 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Pravda az xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 11 nəfər COVID-19-dan vəfat edib. Hərbi müstəvidə məğlubiyyətini həzm edə bilməyən Ermənistan Avropaya səpələnən ermənilər vasitəsilə qoca qitədə destabilizasiya yaratmağa başlayıb. Yeni Sabah xəbər verir ki, bugün Fransanın cənub-qərbində yerləşən İsere şəhərində yolu bağlayaraq nəqliyyatın hərəkətini dayandırıblar. Lyon və Marsel şəhərlərinə gedən yola tıxac yaranıb. Tıxacda qalanlarla aksiya iştirakçıları arasında qarşı durma yaranıb. Bununla kifayətlənməyən 300-400 civarında olan erməni aksiyacıları isə gedən türklərə hücum ediblər. Nəticədə biri ağır olmaqla 4 nəfər türk əsilli Fransa vətəndaşı yaralanıb. Ağır yaralanan şəxs dərhal xəstəxanaya aparılıb. Bildirilib ki, ermənilər hücum etdikləri türkləri dəyənəklərlə vəhşicəsinə döyüblər. Allah köklərin kəssin. Paşinyan uşaqlar və insanlara da nifrət edir. Anası öldükdən sonra atası başqa qadınla evlənib. Ögəy anası ilə münasibətləri çox gərgin olub. Buna görə də orta məktəbdə oxuyarkən evdən qaçıb. Bazı qardaşları da ögəy idi. Nifrəti buradan formalaşıb. İndi bu nifrəti bizə qarşı çevrilib. Erməni mətbuatında bununla bağlı kifayət qədər faktlar var. Publikaz politolog Cümşid Nuriyevin Telegraf komand müsahibəsini təqdim edir. Sabah Cenevrədə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ATƏT-in Minsk qrupunun həmsədirləri ilə görüşəcək. Bu görüşdən gözlənilən nədir? Cənab Prezident bu məsələyə çox gözəl cavab verdi. Bildirdi ki, belə görüşlərin az və ya çox olması heç nəyi dəyişmir. Mən də bunu görüşdən heç bir nəticə gözləmirəm. Ermənilər bundan əvvəl elan edilmiş 3 humanitar atəşkəsin hamısını pozublar. Bu ermənilərin xarakteridir. Tarixən həmişə saxtakar olublar, həm də xəyanətkardırlar. Bunların çox saylı sifətləri var, çox mundardırlar.